Bu, Əli bəy Hüseynzadənin 1906-cı ildə yazdığı əlyazmadır. Məktub o vaxt Həyat qəzetinin redaksiyasından Türkiyəyə göndərilib. Məktubda Əli bəy Türkiyədə yaşayan şairə məlumat verir ki, qəzetdə onun şeiri çap olunub. Bu, kolleksiyacı Dilqə Məhmədin topladığı qiymətli əlyazmalardan sadəcə biridir. Onun kolleksiyasında onlarla belə qiymətli əşya var. Ən əsas məşğul olduğum sahə Azərbaycan Cümhuriyyəti və onun davamı olaraq Azərbaycan mühacirət tarixidir. Məsələn, Azərbaycan Cümhuriyyəti dönəminə aid məndə istər Məhəmməd Əmin Rəsulzadəyə aid yəni fotolar olsun, Azərbaycan Cümhuriyyətinin gerbidir və yaxud da ki, Azərbaycan Cümhuriyyətinin İvan Səfivinin fotosudur və s. ətrafı geniş danışacaq yəni materiallarım var. Həmçinin mən Azərbaycanda 1920-ci ildən 1940-cı ilə qədər olan kitabları yığılan, bu dövrdə Azərbaycanda latin qrafikalı əlifbadan istifadə olunurdu. Əsasən 1922-1940 arasında istifadə olunubdur. Yəni bu əlifba ilə çıxan istənilən qəzetlərdir, kitablardır, bunları toplayıram. Həmçinin Azərbaycanda mühacirətdə çıxan kitablardır ki, nadir kitablar var. Onlar arasında çoxu imzalı kitablar var ki, onları yığmağa çalışıram. Artıq özümə gəlmişəm. Şəkərim düşüb, gözlərim işıqlıdır. Deyirlər ki, zaman keçdikcə biraz da yaxşılaşacağam. Polşa çox gözəldir. Həkimlər daha çox yazmağıma imkan vermirlər. Oradakı bütün dostlarıma salam deyirəm. Bu cümlələr Rəsulzadənin Polşadan İstanbuldakı dostlarına yolladığı məktublardan hissələrdir. Məktublar 1932-ci ildə göndərilib. Həmin illərdə Rəsulzadə Polşadakı sanatoriyalardan birində müalicə alırdı. Şəkər xəstəliyindən əziyyət çəkən dövlət xadiminin yazdığı hər üç məktubun məzmunu eynidir. Kolleksiyacı danışır ki, 5 ilə yaxındır bu dövrlərə aid eksponatlar toplamaqla məşğuldur. Onun aldığı ilk foto Almaz Yıldırım'a aiddir. Fotoşəkilin arxasında mühacirətçinin imzası da var. Kolleksiyada yer alan ən nadir nüsxə Rəsulzadənin Azərbaycan və Osmanlı nümayəndə heyətləri ilə birgə çəkdirdiyi bu fotoşəkildir. Bu foto 1918-ci ildə İstanbulda Pera Palace otelində çəkilibdir. Fotoda Məhəmməd Əmin Rəsulzadənin başçılığından Azərbaycan nümayəndə heyəti və Osmanlı nümayəndələr bir yerdə şəkil çəkdiriblər. Bildiyimiz kimi Azərbaycan Cümhuriyyəti qurulduqdan sonra Rəsulzadənin başçılığından Osmanlıya bir heyət gedir ki, orada müqavilə, hərbi müqavilə imzalansın və ondan sonra Nuru Paşanın Qafqaz İslam ordusu gəlsin Bakını azad edəsin. Dilqə Məhməd danışır ki, kolleksiyanın bir araya gəlməsi üçün bugünə qədər 7000 dollara yaxın pul xərcləyib. Tarixi əşyaların çoxunu Türkiyədə təşkil olunan hərraclardan və internet vasitəsilə sifariş edərək alıb. Belə nadir nüsxələri bir araya toplamaq çətin olub. Ona görə də kolleksiyada ən ucuz qiymətə aldığı əşya da kolleksiyacı üçün olduqca dəyərlidir. Ondan bir neçə fotoşəkil və kitabı satın almaq istəsələr də razı olmayıb. Deyir ki, gələcəkdə Cümhuriyyət və mühacirət dövrlərini əks etdirən tarixi nümunələrdən ibarət muzey yaratmaq fikri var. Kolleksiyanın ən bahalı parçası hərracdan 600 dollara aldığı fotoşəkildir. Fotonun mənəvi dəyəri isə heç bir məbləğlə ifadə olunmayacaq qədər böyükdür. Xəyalə Əziz, Namiq Həsənli, CBC.